Səhməz şagirdlər, 5-ci sinif ingiliscə dərslərimizə davam edirik. Unit 4 What we eat and drink. That's B. Eat healthy be healthy. Sağlam yemək, sağlam olaq. Bu şəkildə grammar many much a lot of. Speaking exercise 1. Look at the picture of Mr. Stark's brother and answer the question. Şəklinə baxın, Stark qardaşının şəklinə baxın və suala cavab verin. Do you think he is healthy? Why? Why not? Düşünürsünüz ki o sağlamdır, sağlıklıdır. Niye? Niye göre yok? An interview, a conversation where one person asks questions and other gives answer. Interview müsahibə, diyalog, bir nəfər sual verir, digər isə cevap verir. A contest, yarışma, a game where people want to win. Bir oyun, insanların kazanmak istediği bir oyun. Overweight, aşırı kilo, aşırı çəki və very fat, çox kök olmaq. Burada görürük ki, o kök olduğuna görə he is not healthy deyə I think he is not healthy deyə cavab verə bilərik. Reading exercise 2. Read the interview with Bob Stark and check your answers. Bob Starkla olan müsahibəni oxuyun və cavabınızı kontrol edin. Interviewer Bob Musaibəçi və Bob. Good morning, Mr. Stark. Sabahınız xeyir, Mr. Stark. You are the winner of the hamburger contest. Siz hamburger yarışmasının qalibisiniz. You like eating hamburgers. Siz hamburger yeməyi xoşlayırsınız. How many hamburgers do you eat a day? Bir günde siz ne kadar hamburger yeyirsiniz? Yes, I love eating hamburgers. Bəli, mən hamburger yeməyi xoşlayıram. I usually eat 12 big hamburgers a day: four for breakfast, four for lunch, and four for dinner. Mən adətən 12 dənə böyük hamburger yeyirəm bir gündə: 4-ünü səhər yeməyinə, 4-ünü günorta və 4-ünü şam yeməyində. For dinner. Sometimes I am very hungry and I even eat 15. Bəzən çox acıb və hətta 15 yeyirəm. Bəzən mən çox ac oluram və hətta 15 dənə yeyirəm. Yəni 12 dənə yeyir, normalda, əslində normal deyil, ancaq çox ac olanda 15 dənə də yeyir. Interviewer: What do you think about the contest? Siz yarışma haqqında nə düşünürsünüz? Every year I go to Houseun for the hamburger contest. It's fun and I enjoy it. Hər il mən Houseuna hamburger yarışmasına gedirəm. Hamburger yarışması üçün gedirəm. Bu əyləncəlidir və mən bundan zövq alıram. Don't you think it is not good to eat many hamburgers? Siz düşünürsünüz ki, düşünmürsünüz ki, bu qədər çox hamburger yemək yaxşı deyil. I know it is dangerous to eat many hamburgers. Bəli, bilərəm. Çoxlu hamburger yemək təhlükəlidir. I want to stop it. Mən bunu Durdurmaq istəyirəm, saxlamaq istəyirəm. My wife eats only healthy food. Mənim yoldaşım ancaq sağlamlıq qidalar yeyir. I also want to start a diet after the hamburger contest on Friday. Mən həmçinin 5-ci gün yarış, hamburger yarışmasından sonra dietaya, pəhrizə başlamaq istəyirəm. I am overweight and I have a lot of problems with my heart. Mən yüksək yan aşırı kiloluyam, çox çəkliyəm və mənim qlbimlə, ürəyimlə bağlı çoxlu problemlərim var. Hey, yeah, I see only healthy food on this table. Yəni mən bu masada təkcə sağlamlıq gıdaları görürəm. There are also some bottles of water. Orada həmçinin bir şüşə su var. How much water does your wife drink every day? Sizin yoldaşınız hər gün nə qədər su içir? She drinks out of water. O çoxlu su içir. 4 or 5 bottles every day. 4 və ya 5 butulka hər gün 4 və ya 5 butulka içir. She prefers only healthy food. O ancaq sağlamlıq qidalar seçir, tərcih edir. There isn't much sugar in her diet. Onun qidalanmasında, burada diet həm pəhriz, həm qidalanmaq olaraq gedir, çoxlu şəkər yoxdur. Look Look, there aren't any cookies, but there are a lot of fruit and vegetables here. Burada hər hansı bir şirniyyat yoxdur, ancaq çoxlu meyvə və tərəvəzlər var. I also need to eat healthy food because I want to live a long life. Mən də həmçinin sağlamlıq qidalar yeməliyəm, çünki mən uzun ömür yaşamaq istəyirəm. Thank you, Mr. Star. Təşəkkür edirəm, Mr. Star. It's my pleasure məmnun. xoşdur, mənim üçün xoşdur, məmnunluqdur. Bu şəkildə oxuduq və Mr. Stark-ın çox çəkli olduğuna görə, çoxlu hamburger, fəsod yeydiyinə görə sağlıksız olduğu görünür. Bizim verdiyimiz cavab düzgündür. Track 29. Good morning, Mr. Stark. You are the winner of the hamburger contest. You like eating hamburgers? How many hamburgers do you eat a day? Yes, I love eating hamburgers. I usually eat 12 big hamburgers a day. Four for breakfast, four for lunch, and four for dinner. Sometimes I am very hungry and I even eat 15. What do you think about the contest? Every year I go to Houston for the hamburger contest. It's fun and I enjoy it. Don't you think it's not good to eat many hamburgers? I know it is dangerous to eat many hamburgers. I want to stop it. My wife eats only healthy food. I also want to start a diet after the hamburger contest on Friday. I'm overweight and I have a lot of problems with my heart. Yeah, I see only healthy food on this table. There are also some bottles of water. How much water does your wife drink every day? She drinks a lot of water, four or five bottles every day. She prefers only healthy food. There isn't much sugar in her diet. Look, there aren't any cookies, but there are a lot of fruit and vegetables here. I also need to eat healthy foods because I want to live a long life. Thank you, Mr. Stark. It's my pleasure. keçirik digər tapşdığımıza. Exercise 3. Read the text again and sentence true or false. Mətnini yenə də oxuyun. Cümlələrin düzgün və düzgündür yoxsa yanlışdır? 1. Bob starts always eats 12 hamburgers a day. Bob starts bir gündə, bir gün üçün həmişə 12 hamburger yeyir. Bu səhvdir, çünki burada qeyd olunur o adətən, usually eats 12 big hamburgers. Ancaq bəzən o 15-dən də yeyir. Ona görə false olacaq. He likes being at the contest in Houston. O Houstondakı yarışmada olmaqdan xoşlayır. Buradada baxırıq. It's fun and I enjoy it. Yəni o hər il gəlir və bundan zövq alır. U true olacaq. So he doesn't have any health problems. Onun hər hansı bir sağlamlıq problemi yoxdur oda is correct. I have a lot of problems with my heart. Yani ürəyimlə bağlı çoxlu problemlərim var. False olacaq. For his wife also eats many his wife also eats many hamburgers every day. Onun yoldaşı qadını da həmçinin hər gün çoxlu hamburger yer. Bu da false olacaq. Five. He doesn't want to eat much unhealthy food. O çoxlu Sağlıksız qidalar yemək istəmir. Bu true olacaq çünki o artıq bunu dayandırmaq istəyir. Axırıncı yarışmadan sonra sağlamlıqlı qidalar yemək istəyir. Burada qeyd olunur. I also want to start a diet after hamburger contest on Friday. Burada qeyd olunur. Grammar exercise for pay attention to the words many, much and a lot of. İndi text. Choose the correct option. Mətnindəki many, much, a lot of, yani bunlar hamısı çoxlu mənasına gəlir. Sayıla bilənin sayıla bilməyən və hər kəsdə istifadə olunan kəlmələrdir. Və düzgün variantı seçin. Öncə mətinə baxaq. Bizə qara ilə verilmişdir. Many hamburgers, many hamburgers, yani sayıla biləndir hamburger. A lot of problems, çoxlu problemlər, a lot of water, çoxlu su, much sugar, much water. Ya, yəni, water, sugar sayılabilməndir, həmçinin burada da gördük, problem sayılabiləndir, water sayılabiləndir. Both hər ikisinə istifadə olunur. Və qrammatik qayğımıza gəldikdə, we use many with countable nouns. Biz çoxlu kəlməsi mənasına gələn many kəlməsini sayılabilən isimlərlə istifadə edirik. We use much with uncountable nouns. Biz much gəlməsini sayılabilməyən isimlərlə istifadə edirik. We use of with countable and uncountable nouns. Biz hem sayılabilen hem de sayılabilmeyen isimlerle of kelimesini istifade edirik. Bu şekilde tamamlayırıq. Exercise 5. Choose the correct option. Düzgün opsiyon variantı seçin. Example. There isn't much bread at Bob Stark's house. Bob Stark evinde... Çoxlu çörək yoxdur. Burada there isn't match olacaq. Nəyə görə? Sayıla bilməyənlə həmişə isn istifadə olunur və sayıla bilməyənlə much istifadə olunur. One. How many match hamburgers does Bob Stark eat every day? Burada how many olacaq. Hamburger sayıla bilir, hamburgerlər. Do there aren't many much books on the table? Orada çoxlu kitablar yoxdur. Stolun üstündə. Burada there aren't many olacaq. 3 He can't eat much many sandwich. Sandviçlərlə də sayla bilər. Buna görə many olacaq. 4 There isn't much water in the bottle. Şüşədə çoxlu su yoxdur. Burada da isn't və much istifadə olunur. 5 How a lot of və ya much cheese is there in the hamburger? Hamburgerdə nə qədər pendir var? How much cheese is there in the hamburger olacaq. 6 He has a lot of friends. Onun çoxlu dostları var. Burada da a lot of olacaq. Bu şəkildə cavab verəcək. Exercise 6 Complete the sentence with how many or how much. Nə qədər mənasına gələn bu 2 ifadə ilə tamamlayın cümləni. How many bananas are there on the tray? What'nosda nə qədər bananlar var? Nə qədər banan var? Bu şəkildə tərcümə olunur. What is there in the glass? Burada da water sayla bilməyəndir. How much water is there in the glass olacaq. Həmçinin rice. How much rice is there in the bowl? Kasada nə qədər düyü var? How many apples do you eat every day? Sən hər gün nə qədər alma yeyirsən? Burada how many olacaq, alma sayıla bilər. How many trays are there on the table? Masada nə qədər patnos var? Qab var. Burada how, trays how many sayıla biləndir. How much sugar do you put into your tea? Çayına nə qədər şəkər qatırsan? How much olacaq? 6. How many cookies does she eat every day? O hər gün nə qədər şirniyyat yeyir? Burada cookies sayla biləndir. How many olacaq? 7. How much chocolate would you like to eat? Sən nə qədər şokolad yemək istəyərdin? Burada chocolate sayla bilmir. How much olacaq? 8. How many oranges are there on the table? masada nə qədər portağal var bu şəkildə tamamlayacaq Exercise 7 right questions use are there many or is there much example are there many bananas is there much water Yəni bu sual sözləri ilə suallar yazın nümunədə verilmişdir sayıla bilənlərlə are there many sayıla bilməyənlərə də is there much şəklində bu iki 1-ci və 2-ci nümunə yazılıb 3-cüyə yazacağıq. Burada 3-cüdə yoqurtdur. Yoqurt sayıla bilməyəndir. Is there much yogurt? Bu şəkildə verəcək sualı. For, yəni yoqurt burada bizim bildiyimiz yoqurt deyil. Qatıqdan söhbət gedir. For sugar, şəkər. Burada da yenə is there much sugar olacaq. Milk, süd. Is there much milk? Oranges portağal sayılabiləndir. Are there many oranges olacaq. Strawberries həmçinin. Are there many strawberries olacaq. Is there much rice? Sayılabilmir. Və sonuncu is there much chocolate. Bu şəkildə suallar verə bilərik sayılabilənlə, sayılabilməyənlə bağlı. Speaking exercise 8 role play act out the situation. Student A, student B. You are Bob Stark. You are in the supermarket. Answer your friend's questions. Siz Bob Stark'sınız və markettesiniz. Dostunuzun suallarına cevap verin. Tələbə B. You are Bob Stark's friends. Call him and ask questions to learn what he has in the trolley. Siz Bob Stark'ın dostusunuz. Ona zəng edin və onun yanı arabasında nələr olduğunu öyrənin, nələr aldığını öyrənin. Burada onlara baxındakı siyahı verilib. Bu şəkildə sual verə bilərsiniz. Burada nümunələr verilmişdir. Necə sual verəcəyinizlə bağlı: Are there many? Is there much? How many? How much? Are there many tomatoes? Yes, there are. How many tomatoes are there? There are many tomatoes. Is there much rice? No, there isn't any. Bu şəkildə suallar verə bilərsiniz burdakı siyahıya uyğun olaraq. Həmçinin bu siyahıda olmayanda soruşa bilərsiniz ki, inkar olaraq sizə cavab versin. Mistake detector, find grammar mistake. Qrammatika səhflərini tapın. Burada, one, "How much yogurt are there?" Yoqurt sayılabilməyəndir və "how much" istifadə olunub düzgündür. Ancaq burada "is" olmalıdır. "How much yogurt is there?" "Is there many milk?" Orada süt var. Burada da is there much milk olacaq. How many meat is there? Orada nə qədər ət var? Həmçinin burada da ət sayla bilməyəndir. How much meat is there olacaq. For there isn't many chocolate. Orada şokolad yoxdur. Burada da much olmalıdır. Şokolad sayla bilmir. There is a lot sugar in my tea. Mənim çayımda çoxlu şəkər var. There is a lot of sugar in my tea olacaq. I have a lot of friends. Mənim çoxlu dostum var demək istəyir. Burada I have a lot of friends olacaq. Bu şəkildə düzəldəcək. 5-ci sinif bölmə 4 dərs 2. Bu qədər. Digər -də dərsdə görüşəndəyik. Sağ olun.